Nigar, indi isə sən bir bilet seç. Atan 46, anan 44 yaşı var. Atanın 46, anan isə 44 yaşı var. 16 il əvvəl onların yaşa arasındakı fərqin tapa. 16 il əvvəl bilirsə, biz gəlin atanın yaşını tapa. 46'dan 16'ını çıxırıq, 30 il. İndi anam yaşını tapa. 44'dan 16'ını çıxırıq, 51, 28. İndi bunların arasındakı fərqi tapmalıyıq. 30 çıxılsın 28, 52. Ata və ananın arasındakı yaş fərqi 2'dir. Bəli. Nəzim, bəs sən necə eləyərdin bu məsələni? Mən isə belə eləyərdim. Atanın yaşı 46'dır, ananın yaşı 44'dir. Ne kadar iller geçsin de hiçbir yaş fərqi olamaz. İstəyirsinizsə, gəlin baxaq. Burada alın 2. Nigar da cevabı 2 tapmışdı. Və mən də cevabı 2 tapdıq, deyilmişdi. Nəzrin, isə bir bilet seç. Bir maaşın içində neçə dənə olimpi var? Bir manatın içində 10 dənə 10 qəpik var. Niyə? Çünki əgər bir manatımız 100 qəpikdirsə, 100-ün də içində 10 10 dənədir. Bəli. Sonraki 10 manatın içində neçə dənə 50 qəpikliyi var? Bir manatımızın içində 2 dənə 50 qəpikliyi varsa, 10 manatımızın içində neçə dənə 50 qəpik tapmaq üçün onu vuracağıq 2-yə. Almazıq 50. Cavabımız 50-dir. 10, 12, 50 alınır. 20. Bəli, güzel. Nigar, indi isə sən bir bilet seç alınmaz. Atanın 3 maaş, Asif'in 5 maaş pulu var. Atası ondan her birine gündə 1 manat verir. 3 gündən sonra uşaqların bilikdə neçə manat pul var? Anların 3 manat. Asifin isə 5 manat pul var. Atası onların hər birinə gündə 1 manat verir. Bir həftə 7 gündür. Ona görə də 7-ni 1-ə vururuq. Elə 7. Anarın pulunun üstünə 7 gəlirik. Eləyir 10 manat. Və Asifin də yaşına 7 gəlirik. Eləyir 12 manat. Onlar birlikdə deməli 22 manat pul olar. Bəli. Nəzim, bu məsələni sən necə həll eləyərdin? Mən də bu məsələni belə həll edərdim. Birinci 5 ilə 3-ü toplayardım, alardım 8. Nigarın dediyi kimi bir həftədə 7 dənə gün var. 7-ni vurardım 2-yə. Çünki 2 dənə adamla söhbət gedir, alınardı 14. Sonra da bunların üstünə 8 gələrdi. Bu da alınardı